Ay ulduzun nağılı. Biri var idi, biri yox idi. 7 qat yerin üstündə, 7 qat göyün altında, uca dağların kölgəsində, yalçın qayaların əhatəsində, suyu qoz qərzəyi rəngində Ərraz adlı bir çay, bu çayın üzərində 13 tağlı bir körpü var idi. Bu körpünün birinci tağında ley quşunun yuvası, 13-cü tağında isə 3 bucaq daş qapı vardı. Bu qapı divlərin mağarasına gedən yolun girəcəyində olduğundan heç kim cəsarət edib ora yaxınlaşmazdı. Ortalığı kimsəsiz görən divlər hər yaz ley quşunun balalarını yumurtadan çıxan kimi yeyərdilər. Ley quşu artıq qocalmışdı. Bilirdi ki, bu dəfə də balalarını divlər yesə, nəsli kəsiləcək. Odur ki, yuvasından ayrılmır, gecə-gündüz yumurtalarının keşiyini çəkirdi. Günlərin bir günü ley quşunun qulağına nəğmə səsi gəldi. Başını qaldırıb baxanda, ağ və qara quzulardan ibarət bir sürü, sürünün yanında isə başında şiş papaq, ayağında bizburun başmaq, əlində çomaq əvəzinə dəstəyi cüyür qıçından, hörməsi dana dərisindən olan tatarı tutmuş balaca bir oğlan gördü. Ley quşu bu balacanı əvvəllər də görmüşdü. Özündən böyük qardaşları ilə hər yaz yamacda quzu otarar, quzular yatanda isə 13 tağlı körpüyə yaxınlaşıb ley quşuna tamaşa edər, divlər yaxınlaşar-yaxınlaşmaz qaçıb uzaqlaşardılar. Bu il isə qardaşları yox idi. Balaca oğlan sürünün başında tək idi. Özü də heç qaçıb gedənə oxşamırdı. Sanki nəğməsini qəsdən ucadan oxuyurdu ki, divlər 3 bucaqlı qapının arxasından onu eşidib çıxsınlar. Bu nəğmə Ərraz çayına müraciət idi. Ey çayların ən gözəli, ey sahili mənzərəli, bulanıqdır niyə suyun, Azər ata oğulları Peyğəmbəri öldürəndə sənəmi axıtdı qanı, yoxsa divlərin anası qaynadıb qoz qərzəyini dəyişib sənin rəngini, sənin üzərində körpü, hörəm memara min alqış, Rəbbi Xuda min afərin, deyib onu alqışlamış. Nəğmənin bu yerində divlərin qapısı açıldı. Göy, yaşıl, ağ və boz rəngdən ibarət nəhənglər oradan çıxıb balaca oğlanı quzuları qarışıq əhatəyə aldılar. Başçı div dedi. Bu yaz ley balaları yox, quzu əti yeyəcəyəm. Bu özündən razı insan isə ömür boyu mənim aşpazım olacaq. Onu tilsimləyib mətbəxə atıb. Nəzarətçi div dərhal oğlanı tutub çəkməsinin boğazına taxdı. Quzuları da qabağına qatıb körpünün 13-cü tağına təpildi. Qapının taqqıltısı ilə bərabər ley quşunun yumurtaları da çatladı. 8 qızılbaş bala yumurtadan çıxıb göy üzünə ucaldı. Ley quşu onların arxasınca baxıb, sevinc içində qaqqıldadı. Sonra başını yuvasının kənarına qoyub, illərin yuxusuzluğuna həmişəlik son qoydu. Qızılbaş balalar uçmağında, ley quşu dünyadan köçməyində olsun. Sizə kimdən xəbər verim? Balaca çobandan. Zalim divlər çobanı mətbəxlərinə aparıb, 7 qat tilsimin içinə həbs etdilər və əmr etdilər ki, durub dincəlmədən onlar üçün yemək bişirsin. Balaca adam ley quşunun balalarını xilas etdiyinə görə ürəyində sevinsə də, divlərin əziyyətinə dözməyə taqəti yox idi. Amma qorxusundan səsini çıxarmırdı.
Yalnız yağış yağanda və soğan doğrayanda ağlayırdı. Bir gün yenə göy guruldadı. Cəhrai buludlar pambıq köynəklərinin yaxasını açdı. Yağış pəriləri, billur damlaları yer üzünə daşımağa başladı. Pərilərdən biri tilsimin arasından süzülüb torpağa çatırdı ki, birdən daşıdığı damlanın ağırlaşdığını hiss etdi. Təəccüblə ətrafına boylananda nə görsə yaxşıdır. İp isti ocağın qırağında, yekə qazanlarda yemək bişirən, əlləri və üzü yanıb qızarmış, paltarları köz qığılcımından deşik-deşik olmuş balaca oğlan, səssiz-səmirsiz elə ağlayır ki, dağ görsə toz olub sovrular, daş görsə buz olub əriyər. Bu oğlanın göz yaşları yağış suyuna qarışdığı üçün yükünün ağırlaşdığını anlayan pəri soruşdu. Ey zavallı bəni Adəm, kimsən, nəçisən, bu nə gün, nə ruzigardır düşmüsən? Balaca başına gələnləri nəql eləyib qurtaranda dedi. Diblər elə tilsim edib ki, kimsə kənardan məni görə bilmir. Bu tilsimdən çıxmaq üçün uzaqdan uzaqlaşmalıyam, amma ayaqlarıma löh oxunduğu üçün uzaqlaşa bilmirəm. Yağış pərisi biraz düşünüb dedi. Səni xilas etmək istəyirəm, amma mənim buna gücüm çatmaz. Gedib yaxşılıq pərisinə xəbər verim. Bəlkə o sənə bir çarə qılar. Yağış pərisi bunu deyib, əlindəki damlanı torpağa çatdırmağında olsun, biz də görək bu yaxşılıq pərisi kimdir? Yaxşılıq pərisi ki var, Allah onu haqsızlıqlara məruz qalanları xilas etmək üçün yaradıb. O qədər əzəmətli bir pəridir ki, başqa pərilər onu görəndə baş əyib salam verirlər. Günəş səmada dolanarkən onu görəndə saçlarını yığışdırırdı. Bu pərinin saçları günəşin şüalarından da odlu idi. Hər kirpiyinin ucunda 8 mələk, hər mələyin qanadında 8 odlu lələk vardı. Harda haqsızlıq olsa, yaxşılıq pərisi gözünü qırpar, həmin an yer üzünə 8 mələk enib ədaləti bərqərar edərdi. Bu dəfə də yer üzünə nəzər salmaq istəyirdi ki, yağış pərisi özünü ona yetirib dedi. Ey 7 qat yerdən yuxarıda, 7 qat göydən aşağıda baş verən bütün haqsızlıqların çarəsi. Bil və agah ol, uca dağların kölgəsində, yalçın qayaların əhatəsində qıvrıla-qıvrıla axan Ərras çayının suyu nə qoz gərzəyinə, nə peyğəmbər qanından rəng alıb. Onun suyu böyük əzablar çəkən balaca oğlanın qanlı göz yaşlarından bulanıb. İndi zalım divlərin əsiridir. Əgər onu xilas etməsən, bütün çayların suyu qanlı, bulaqların suyu duzlu olacaq. Bu sözləri eşidən yaxşılıq pərisi hər iki gözünü birdən qırpdı. Hər kipriyindən 8 mələk uçdu. Hər mələyin qanadından 8 odlu lələk qopdu. 7 qat göy kükrədi. 7 qat yer silkələndi. Divlərin tilsimi özləri ilə birlikdə çiliklənib Ərras çayına töküldü. Azadlığa çıxan insan suyu durulmağa başlayan çayın üstündə uçuşan lələkləri tutub bir-birinə bağladı. Yaxşılıq pərisi isə bu lələkləri günəşin ilk şəfəqi ilə qızaran səmanın 9 pərdə dalğalanan hissəsinə yerləşdirdi. Qızıl libas geyindirdiyi balaca oğlana isə bu lələklərin sol tərəfində yataq hazırladı. Balaca çoban başını və ayaqlarını lələklərə tərəf uzadıb şirin yuxuya getdi.